Həqiqətən də Qənimət bəy, çox mühüm bir yükdən millət olaraq xilas oluruq. Həmin o Qarabağ boyda dərd gerçəkdən də dərd idi. Kimin üçün dərd idi, kimin üçün bəhanə idi. Amma millət üçün dərd idi həqiqətən də. Nə qədər itkilər, nə qədər puç edilmiş talihlər, nə qədər məcburi köçkün, qaçqın həyatı, əzizlərini itirənlər, nə qədər böyük məhrumiyyətlər yaşandı, evindən, eşiyindən didərgin düşənlər, Azərbaycan xalqının böyük bir hissəsi həmin bu Qarabağ savaşlarından çox ağır zərbələr aldılar. Və birbaşa bu savaşla bağlı olmayan insanlar da maddi baxımdan bunun sıxıntısını hiss elədilər. Ölkənin inkişafının qabağını aldı bu proses. Bəli, Azərbaycan hakimiyyəti məharətlə, bəhanə kimi istifadə elədi. Bütün progressiv inkişafdan məhrum elədi Azərbaycanı. İqtisadi azadlıqların verilməsindən siyasi azadlıqların verilməsinə qədər hər şeyi həmin o Qarabağ boyda dərdlə izah elədilər. Azərbaycanın önünü açmadılar. Azərbaycanda demokratik seçkilərə imkan vermədilər. Sadəcə məhkəmə islahatına belə imkan vermədilər. Azərbaycanda azad rəqabətə imkan vermədilər. Azərbaycan insanını ən minimum sosial belə deyək, məhrumiyyətlərini aradan qaldırmaq üçün addımlar atmadılar. O sosial müavinətləri ya vermədilər, ya az verdilər. Uşaq pulundan belə məhrum elədilər azərbaycanlıları ki, Qarabağ boyda dərdimiz var. Ordunu saxlayırıq. Təhsilatımız orduya gedir. Bəhanəsindən istifadə elədilər. Hansı ki, bunlar bəhanə idi. Qarabağda həmin o problemlər ola ola da bu problemlər həllini tapa bilərdi. Gözümüzün qabağında dünyanın ikinci ordusu ilə savaşan Ukraynada məhz belədir. Amma bəhanə elədilər. İndi o bəhanə aradan qalxdı. Ona görə də nə olmalıdır? İlk növbədə hesab eləyirəm ki, qərar bizdən gəlməlidir, xalqdan gəlməlidir ki, indi biz Azərbaycanda nəhayət normal dövlət quracağıq. Azərbaycanda demokratiyanı, insan haqlarını bərqərar eləmək bizim milli vəzifəmiz olmalıdır. Biz azərbaycanlılar Azərbaycan hökumətinin qarşısında bu tələbi qoymalıyıq. İndiyə qədər hansısa bəhanələriniz var idi. İndi bəhanə yoxdur. Azərbaycan hakimiyyətinin psixoloji problemləri komplekslərdə gərək olmasın. Qorxurduz ədalətli rəqabətdən, azad rəqabətdən hər zaman qorxurduz. İndi hesab edirsiniz ki, bu əldə olunmuş zəfərdə sizin də payınız var. Mümkün qədər, nə qədər mümkündürsə bu hərbi zəfərdən siz də faydalanmısınız. Onu öz adınıza yazmaq üçün, məhz siyasi hakimiyyətin reytingi üçün nə qədər imkan var sui-istifadə eləmişsiniz. Yaxşı, indi heç olmasa çəkinməyin rəqabətdən. Heç olmasa bu vəziyyətdə siz azad rəqabətə imkan yaradın ölkədə. Əgər bu vəziyyətdə də siz rəqabətdən qorxacaqsınızsa, demək ki, siyasətdə həqiqətən də təsadüfən yer tutmuş siyasi qüvvəsiz. Necə ola bilər ki, bu qədər üstün mövqelərə malik olduğun, bütün resurslar əlində, o cümlədən təbliğat üçün, sui-istifadə üçün hər cür fürsətlər əlində indi də azad rəqabətdən çəkinəcəksən, bunu artıq başa düşmək çox çətindir. Ona görə də hesab edirəm ki, psixoloji baxımdan da əlverişli məqamdır ki, Azərbaycan hakimiyyəti nəhayət özündə güc tapsın, yarış imkanları yaratsın siyasi rəqibləri ilə. Ümumiyyətlə, söhbət təkcə siyasətdən də getmir. Ölkənin özündə nəhayət dəyişiklik olmalıdır. İnsana insan kimi yanaşılmalıdır. Bizim müsahibənin əvvəlində mən qısaca üzərindən keçdim. Mən hesab edirəm ki, hələ gələcəkdə çox danışmalı olacaq bu barədə. Azərbaycan hakimiyyəti, bu rejim özü üçün ibrət dərsi götürməlidir ki, bu qədər bir tarixi bir proses yaşanır. Bəli, Azərbaycanın daxilindəki bu ağır problem faktiki həll olunur, son fazasındadır. Amma Azərbaycan cəmiyyətinin, böyük əksəriyyətinin hələ də üzü gülmür. O ədalətsizlik, o sosial məşəqqət, o təbəqələşmə, bütün varın, dövlətin, imkanın, imtiyazın eyni adamların əlində cəmləşməsi. Amma başqa bir təbəqənin bəxtinə də şəhid tabutlarının düşməsi, başqa bir təbəqənin qismətinə ancaq məhrumiyyətlə yaşamaq, ancaq sabahki gün övladlarına nə yedizdirib, nə içizdirmək haqqında düşünmək, bu təbəqələşmə qaldıqca, bu ədalətsizlik qaldıqca, bu hüquqsuzluq qaldıqca insanların üzü gülmür. Hətta hərbi zəfər, hərbi qələbə də insanların üzünü güldürə bilmir. Görün Azərbaycan xalqı ilə necə rəftar eləmişsiniz? Bu barədə bir düşünün, papağınızı qoyun qarşınıza, düşünün bu barədə. Söhbət təkcə siyasətdən də getmir. Nəyə görə? İndi Azərbaycan xalqı hamılıqla sual verir. Yaxşı, orada bir anlaşılmazlıq oldu. Azərbaycanlı hərbçilər Rusiyanın o dırnaqarası sülh məramlarına atəş açdılar.
Orada bir neçə nəfər Rus hərbçisi öldü. Tez dərhal dövlət səviyyəsində elan elədiniz ki, biz onların ailələrinə nə qədər kompensasiya verəcəyik. Yaxşı, bəs sizin vəzifəli şəxsləriniz, hələ tutaq ki, öz iştirakınızı qoyaq bir kənara. Həmin o işgəncə prosesində, tərtərdə 14 nəfər Azərbaycan hərbçisini ölümünə səbəb olub. Öldürüblər işgəncə ilə. Nəyə görə onların ailələrinə kompensasiya verilmir? Nəyə görə heç olmasa hətta o şəhidlər üçün verilən o minimal pul belə onlara verilmir? Baxın, Azərbaycan hakimiyyəti ondan utanmalı idi. Bu yaxınlarda geniş rezonansa səbəb oldu. Bizim şəhidlərimizdən biri, Allah ona rəhmət eləsin, necə də cəsur bir gənc idi. Öz ailəsi ilə telefon danışığında, bilmirəm kiminlə danışıb, bəlkə də qardaşıymış, yaxın bir adamıymış hər halda. Hiss edir ki, o ağır döyüşə gedəcək, şəhid ola bilər. Nə deyir? Deyir ki, mənə veriləcək o 11 min manat qan pulu ilə kəndimizə asfalt çəkin. Bir hakimiyyətin utanması üçün təkcə bu bəs eləməli. Görün, Azərbaycana 100 milyardlarla dollar pul gəlir. Azərbaycan kənd yolunu nəyə görə şəhid özünün qan pulusu ilə təmirlətdirməlidir? Bax, budur bu ədalətsizlik, budur adamların üzünü gülməyə qoymayan. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti yaxşı başa düşməlidir ki, artıq ölkədə dəyişikliklər olmazsa olmaza çevrilir. Azərbaycan xalqı hamılıqla dəyişiklik istəyir. Artıq millətimiz bu korrupsiya mexanizmindən bezib, bu monopoliyalardan bezib, hər fürsətdə, hər imkanda eyni adamların varlanmağından bezib, otelçilikdən, turizmdən, restoran biznesindən, banklara qədər, xəstəxanalardan, nə bilim, istehsal müəssisələrinə qədər, məktəblərdən, səhiyyə ocaqlarına qədər hər şey eyni adamların əlindədir. Hara pul xərcləyirsənsə eyni adamlar qazanır. Bu vəziyyət dəyişməlidir. İnsanlar bu kütləvi hüquqsuzluqdan qurtarmalıdır. Azərbaycanın heç olmasa məhkəmələrinə elementar ədalət gəlməlidir. Azərbaycanda real iş yerləri açılmalıdır. Pripiska ilə yox, o lətfiyə çevrilmiş 1 milyon iş yerindən yox. Real iş yeri açılmalıdır, real iqtisadiyyat qurulmalıdır, real rəqabət yaranmalıdır. Azərbaycanda orta təbəqə yaranmalıdır. Nəhayət təhsilin, səhiyyənin yenidən qurulmasına ciddi sərmayə qoyulmalıdır, pul ayrılmalıdır. Bəli, artıq bizim daha ehtiyacımız olmayacaq. İldə 5, 6, 7 milyarda qədər hərbiyə pul xərcləyək. O boyda pul xərcləməyə ehtiyac qalmayacaq. Yaxud həmin o tikintilər adı altında ildə 7-8 milyardın tamamilə silinməsinə, büdcədən xərclənməsinə ehtiyac qalmayacaq. Artıq bəsdir, nə qədər olaraq bu sui-istifadələr, nə qədər olaraq bu mənasız oğurluqlar, həmin bu oğurluqlar dayanmalıdır. Nəhayət Azərbaycan hakimiyyəti xalqa üst tutmalıdır. Bu ölkədə real dəyişikliklərin önü açılmalıdır. Və Azərbaycan xalqı bunu istəməlidir. Qalib xalq olaraq istəməlidir. Bəli, bu günləri biz qalib xalqıq, amma bizim uşaqlarımız uşaq pulu almır. Amma bizim məğlub elədiklərimizin uşaqları uşaq pulu alır. Onların heç bir təbii sərvəti olmasa da bugün bizdən yüksək əmək haqqı alırlar. Pensiyada da həmin vəziyyətdir. Hətta həmin bax bizim məğlub elədiyimiz, heç bir təbii sərvəti olmayan Ermənistandan mən danışıram. Amma bizim indi normalda həyat səviyyəmiz olmalı idi Şərqi Avropa standartlarında. Bu qədər sərvətlə, bu qədər neft pulları ilə, qaz pulları ilə nəyə görə Azərbaycanlılar bu qədər kütləvi, yoxsulluq, kasıblıq içində yaşamalıdırlar? Ona görə də Azərbaycan hakimiyyəti başa düşməlidir ki, artıq Azərbaycanın önünü açmaq, bu millətin azadlıq haqqını, rifah haqqını ona vermək olmazsa olmazdır. Azərbaycan hakimiyyəti bu məsələ artıq ləngitməməlidir. Biz də sadəcə olaraq, belə deyək, müşahidəçi olmalı deyilik. Artıq həmin bu qalib xalq özündə təpər tapmalıdır. O, bizim torpaqlarımızı əlimizdən almaq istəyən düşmənlə hansı şücayətlə mübarizə apardıq? O şücayətin bir neçə faizi də olsun ki, Azərbaycan hakimiyyətindən, buradakı hərbi yoldan söhbət getmir, ölüb öldürməkdən söhbət getmir. Sadəcə haqqını tələb elə. Sadəcə haqqını tələb elə. De ki, canı bahasına, sağlamlığı bahasına mənə torpaq qazandırmış, hərbi zəfər yaşatmış, o qazini intihara sürükləmə. O şəhid ailəsinin normal yaşayışını təmin elə. O veteranın qədrini bil. O Azərbaycanlının qədrini bil. Heç veteran da deyil, qazi də deyil, şəhid ailəsi də deyil. Bir Azərbaycanlıdır. Ölkənin sərvətlərində payı var. Onun qədrini bil. Onun qiymətini ver. Bu ölkənin sərvətlərindən onun haqqını ver.
Bunu biz hamılıqla tələb eləməliyik və hesab edirəm ki, əlbəttə ki, bundan sonra Azərbaycan üçün həmin bu dəyişikliklər olmazsa olmaz olmalıdır.